Xahiş edirəm, mənim bu əlil babamı nəzərə alın. Mənim oğluma köməklik eləyəsiniz. Kanalımıza müraciət edən şikayetçi Firəddin Hüseynov bildirir ki, oğlu Şaiq Hüseynov Qubadlı rayon polis şöbəsində polis serjantı vəzifəsində çalışıb. Lakin polis rəisi əsas gətirmədən onu qeyri-qanuni olaraq işdən azad edib. Vətəndaş qeyd edir ki, özü uzun müddət polis orqanlarında fəaliyyət göstərib. Yoldaşı isə 9 və 10-cu çağırış Ali Sovetin deputatı olub. Əlavə edir ki, oğlunun bir fiziki məhdudiyyətli olmaqla 3 övladı var. Özüm 35 il orqanlarda işləmişəm, milis orqanlarda işləmişəm. 18 il akop stajım var mənim. 1988-ci ildən 2007-ci ildən döyüş bölgəsində olmuşam mən. Mənim oğlum Hüseynov Şaiq Firəddin oğlu Qubadlı rayon şöbəsində polis nəfəri işləyirdi. 14 ildir. Onu Qubadlı rayon polis şöbəsinin rəisi Cabbarov Bəhruz Musaoğlu heç bir şey olmadan onu şərləyərək polis orqanlarına çıxardı. Onun 50 uşağı var, 3 körpə uşağı var, az yaşlı. Heç bir yerdən gəldi yoxdur. Həyat yoldaşım Kəlbin olası olmaz, Cəmil qızı 10 il Ali Sovetin deputatı olub, 10-cu və 9-cu çağırış deputatı olmuşdur. Mən özüm Qarabağ veteranıyam. Qarabağ Əlilər Cəmiyyətinin üzvüyəm. Sumqayıt şəhər, Qarabağ Əlilər və Şəhid Əlilər Cəmiyyətinin sədr maliyyəm. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev, 1-ci vitse-prezident Mehriban Əliyeva və Daxili İşlər Naziri Vilayət Eyvazova səslənir. O, bu məsələnin araşdırılmasını və oğlunun işə qaytarılmasını xahiş edir. İlham Əliyeva, xanım Mehriban xanıma, Vilayət Eyvazova, xahiş edirəm, mənim bu əlil babamı nəzərə alın, mənim oğluma köməklik eləyəsiniz. Mən 10 il Ali Sovetin deputatı olmuşam, 9-cu, 10-cu çağırış, zəhmətkeş olmuşam, 40 il əli zəhmət, əlim qabarlı olub. Xahiş edirəm, örgənə bilərsiniz bizim şeydən, nədir, malik müəllimlərin örgənə bilərsiniz. Mən zəhmətkeş olmuşam, xahiş edirəm, məni nəzərə alıb, mənim bu körpə balamı nəzərə alıb, mənim oğlumu öz işinə qaytarasınız.